10 noyabr bəyanatı imzalandıqdan sonra Qarabağda yaşayan ermənilər Rus sülh məramlılarına arxalanaraq müxtəlif vaxtlarda müxtəlif təxribatlara əl atıblar. Məsələ ilə bağlı Kanal 13-ün efirində yayımlanan açıq söz verilişinin qonağı Haqq Ədalət Partiyasının birinci müavini Polkovnik İsa Sadıkov öz fikirlərini bölüşərək ermənilərin revanşa hazırlandıqlarını bildirib. Ətraflı müsahibəni izləyək. Regionda baş verənlər bir mənalı şəkildə onu göstərir ki, bu münaqişələr qaçılmazdır. Ermənilər revanşa hazırlaşır. Bunu bilin. Açıq şəkildə görmürsünüz. Bizim ərazilərimizdə bizim bayraqları yandırırlar. İstədiklərini edirlər. İstədikləri təxribatları törədirlər. Nədir? Ruslar bunun qarşısını ala bilməzlər. Hətta bax, bu sərhəddə baş verənləri qarşısını ala bilmərlər. Nəzərə alaraq ki, ermənilərin arxasında həmən o sərhədlərdə, yaxınlığında ruslar durur. Onların bazıları artıq o ərazilərdə yerləşdirdi. Amma bunu kənardan müşahidə edirdilər. Bəzi dostlar çalışırdı sübut edə ki, yox, ruslar artıq oradadır, münaqişələr mümkün deyil. Bundan sonra müharibə baş verisi deyil, əzəm etərlər. Əksinə, mən deyirəm ki, bundan sonra daha böyük təhlükələrlə üz-üzəyik və o təxribatlar ruslar istədiyi məqamda hər an törədilə bilər.